Stilist, vizajist Şəfəq Novruz tikinti materialları bazarında ölən dayısı Razi Qasımovla fotosunu paylaşıb. O, sosial şəbəkədə paylaşdığı şəklinin dayısıyla çəkilən yeganə foto olduğunu qeyd edib. Dünyanın ən təmiz, ən məsum adamı, həmişə hamının pis günündə köməyinə qaçan, heç vaxt qəlbimə dəyməyib. Razi dayıma qarşı uşaqlıqdan heç bir pis xatirəm yoxdur. Cəmi bir şəklimiz var. Nur içində yat, nurlu adam. Xatırladaq ki, noyabrın 23-də Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospektindəki taxta bazarında baş verən yanğında həyatını itirən şəxs stilistin doğma dayısıdır. Şəfəq bu xəbəri anasının bilmədiyini də vurğulayıb. Həyatını itirən 1962-ci il təvəllüdlü Razi Qasımov yaxın qohumunun obyektində mühafizə işləyirmiş. O, yanğın baş verən zaman alovun mühafizə etdiyi obyektdə də keçməsini görməsindən sonra halı pisləşərək hadisə yerində dünyasını dəyişib.